Bugün Beynəlxalq Qaçqınlar Günüdür. Mən düşünürəm ki, bugün bütün dünya qaçqınlar probleminə diqqəti cəlb etmək üçün bugünü qeyd eləyəcək. Azərbaycanın da öz qaçqınları var əlbəttə ki. Görürsən, bununla bağlı bizdə tədbirlər nəzərdə tutulub yoxsa yox. Bugün bilirsən ki, dünyada ən çox qaçqın qəbul edən ölkə hansıdır? Türkiyə. Türkiyədir, bəli. 3-4 milyon qaçqın qəbul edib. Acaba biz burada Türkiyədədir ki, öncə SİF-də bizdən başlar. Sifdə bizdən başladı və mənə çox belə maraqlı görünür ki, bax, bu qaçqınlar günündə bizim mass media, mədəni qurumlar neyəcək? Xəbər gəlib, sujet var ki. Bəli, sujet var. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin və Gənclər Fondunun birgə təşkilatçılığı ilə gənclər üçün yeni bir layihə həyata keçirilib. Bu, gənclərin inteqrasiya və fəallığa təşviqi adlı festivaldır. Festival ötən gün Qaradağ rayonu ərazisindəki bu park yaşayış kompleksində start götürüb. Tədbir Ümumdünya Qaçqınlar Gününə həsr olunub. Gənclərin inteqrasiya və fəallığa təşviqi festivalı təlimlərlə başlayıb. Ardınca isə yarışlara start verilib. Qaradağ rayonu ərazisindəki Qobu Park yaşayış kompleksində məskunlaşan yeniyetmələr və gənclər arasında müxtəlif intellektual oyunlar, əyləncəli yarışlar keçirilib. Festivalın məqsədi qaçqın və məcburi köçkün gənclərin cəmiyyətə inteqrasiyasına dəstək vermək, onların ictimai fəallığını artırmaqdır. Bu silsilə tədbirlər tək Qobu Parkda yox, bununla yanaşı bizim digər bölgələrimizdə də olacaq. Bundan sonra olacaq yerlərin adları, deməli, Abşeron, Gəncə və Biləsuvardır. Orada da məcburi köçkünlərin qəsəbələrində bu tədbirlər həyata keçiriləcəkdir. Burada gənclərin dəvət olunması və gənclərin fəallığının təşviqi, onların məşğulluq istiqamətində onların daha da geniş maarifləndirilməsi nəzərdə tutulub. Festival 10 gün müddətində məcburi köçkünlərin müvəqqəti məskunlaşdığı qəsəbələrdə davam etdiriləcək. Yekunda isə qalib gənclər Gənclər Fondunun təşkil etdiyi düşərgələrə yollanacaq. Düşərgələr bir həftəlik, yəni minimum 6-7 günlük nəzərdə tutulmuşdur və bu düşərgələrdə artıq düşərgə formatına uyğun olaraq keçmiş tədbirlərdə iştirak edən gənclərin özlərinə də qarşıdan gələn və fond tərəfindən ümumiyyətlə təşkil olunmayan gənclər sektoruna ayrılan digər tədbirlərdə iştirak etmək üçün də imkanlar, məlumatlar, Gənclər Fondunun imkanlarından yararlanmaq haqqında təlimlərin də keçirilməsi nəzərdə tutulmuşdur. Və bu festivalın əsas mahiyyəti odur ki, gəncləri, belə demək mümkündürsə, ənənəvi statuslu, ənənəvi formatlı tədbirlərdən daha çox gənclərin özləri üçün maraq kəsb edən və gənclərin daha çox interaktiv formada cəlb olunmasını təmin edən fəaliyyətlərə təşviq etməkdən ibarətdir. Festival 20 iyun Ümumdünya Qaçqınlar Günü münasibəti ilə keçirilir.